Mən bugünkü tədbir, ümumiyyətlə bu Şərq tərəfdaşlıqda toplantı çərçivəsində keçirilən tədbirlə bağlı soruşmaq istəyirdim. Vəziyyət necədir burada? Necə gözləntiləriniz doğruldu mu bu tədbirdən və ümumi bir baxış versək Azərbaycan qeyri-hökumət təşkilatlarının, mülki vətəndaş cəmiyyətinin qatqısı necə ola bilər tədbirlərə? Bu əvvələ bu tədbir çox vacibdir. Azərbaycan cəmiyyəti üçün, Azərbaycan imici üçün, Azərbaycan dövləti üçün ümumiyyətlə. Çünki məhz bu platformada Azərbaycan cəmiyyətinin potensialı özünü göstərə bilər və Azərbaycan xalqının ambisiyaları. Ambisiyaları nə barədə? Beynəlxalq səviyyədə, misal üçün səviyyəsində Azərbaycan hansı yüksəkliyə çata bilər? O yüksəkliklərdən danışanda məhz, misal üçün, Avropa inteqrasiya prosesində konkret mən nəzərdə tuturam və əsaslar olsun rəsmi mövqeyinə görə Azərbaycan Avropa inteqrasiya meyilli deyil. Yəni biz bilirik ki, rəsmi səviyyədə bizim rəsmilərimiz deyib ki, biz Avropa inteqrasiya bizə lazımdır. Bu çox xoşa gəlməz bir hadisədir, çünki Azərbaycanın əsasını qoyan bizim tarixdə olan Məmməd Əmin Rasulzadə və s. Onlar Azərbaycanın yolunu, inkişafını ancaq Avropanın tərkibində görürdülər. Və bu deməkdir ki, biz, əgər biz Avropaya inteqrasiya eləməsək, balaca ölkə olaraq belə geostrateji bir mövqeyinə nəzər alaraq biz çox asanlıqla başqa istiqamətdə də inteqrasiya eləyə bilərik. Bu çox təhlükəlidir məncə. Və ona görə bizim müasir dövlətçiliyimizi saxlamaq üçün biz mütləq və mütləq Avropa inteqrasiya eləməliyik. Və bu gərək məhz cəmiyyət səviyyəsində irəli sürülsün bu ideya. Əsaslar olsun ki, bizdə hələ məhz 2014-cü ildən o sivil cəmiyyətinə təzyiqlərə nəzərə alaraq, məhz buna görə bizim cəmiyyətimiz elə bilindi pasivdir və belə bir mesaj cəmiyyətimizdən hələ ki zəif gəlir. Amma yaxşı olardı ki, rəsmi bu siyasətinə alternativ olaraq, yəni kompensasiya kimi olaraq cəmiyyətimiz, xüsusilə bu institutda, bu platformada cəmiyyətimiz yaxşı olardı ki, öz mövqeyini irəli sürsün. Bu mövqə çox ciddi şəkildə Azərbaycanın Avropa inteqrasiyasından xəbər verməlidir. Belə bir gözlənti var mı? Yaxın zamanlarda Azərbaycan assosiativ sazişi imzalasın və Gürcüstan kimi, Moldova kimi, Ukrayna kimi bir addım daha, ciddi bir addım daha Avropa inteqrasiya istiqamətində atmış olsun. Bununla bağlı siz tədqiqatçısınız, sizin xəbəriniz var, təhlilləri aparırsınız bununla bağlı. Vəziyyət nə yerdədir? Gözləntilər gözləməyə dəyər mi? Artıq, deyəsin, cənab Məmməd Quliyev dedi ki, bu samitdə, yəni noyabrda olan samitində heç nə imzalanmayacaq. Biz yəni hazır deyirik. Mən qorxuram ki, bu proses çox uzanacaq. Və mənə elə gəlir ki, Azərbaycanda artıq belə bir təcrübə var. Yadınızdadır ki, WTO təşkilatında biz artıq 10 ildən çox danışıqlar aparırıq. Və bunu mən qorxuram ki, bu sazişində ətrafında biraz çox ləngitmə gedə bilər və kim bilir, bəlkə də gələn il heç nə imzalanmayacaq, yəni bu uzada bilər. Amma bir şey nəzərə almaq lazımdır ki, Gürcüstan, Moldova və Ukraynadan başqa indi
Ermənistanda assosiativ sazişi imzalayacaq. Gələn ay. Gələn ay. Və artıq bütün beynəlxalq tribunalardan, xüsusilə təzə bir Avropa Birliyində gedən briefingdə erməni nümayəndəsi dedi ki, bizi artıq Belarus və Azərbaycan tərkibindən, həmən o qrupdan çıxardın. Biz artıq Moldova, Ukrayna və Gürcüstandan bir qrupada olacaq. Çünki bizdə də bu ambisiyalar var. Biz də Avropa inteqrasiya eləməkdir və biz nəzərə məhz onu saxlamalıyıq ki, iqtisadi məqamlar hissə, ümumiyyətlə o Rusiyanın liderliyindən olan Avrasiya ortadır Ermənistan üçün. Yəni, o deməkdir ki, bu təzə assosiativ saziş, hansını ki, Ermənistanın da imzalayacaq, o əsasən siyasi islahatların, onun tərkibində siyasi islahatlar olacaq, bir də iqtisadi islahatlar. Bu, çox ciddi bir irəliləyiş olacaq Ermənistanda. Əgər biz bu prosesin arxasında olacaq, bu bizim üçün həm Qarabağ probleminə çox pis təsir eləyəcək, həm ümumiyyətlə inkişaf baxımından bizim üçün çox pis, bizim beynəlxalq durumundan çox pis, baxımından çox pis olacaq. Yəni, bu çox ciddi və kritik bir məqamdır və tarixdə bu çox vacib bir mərhələdir. Yəni, siz düşünürsünüz ki, Ermənistanın assosiativ sazişi imzalanması, Azərbaycanın isə imzalanmaması, bu Azərbaycanın beynəlxalq hüquqlarına, o cümlədən Qarabağla bağlı məsələ birbaşa təsir edir. Birbaşa təsir, özü də negativ. Negativ təsir olacaq. Bəs belə çıxır ki, Azərbaycan hökumətinin müəyyən dövrlər üçün arqumenti bundan ibarət olub ki, biz bunu imzalaya bilmirik, çünki Rusiya tərəfdən böyük baskılar var. Amma alternativ olaraq biz bilirik ki, Ermənistan daha çox Rusiyanın həm də siyasi nəzarət altındadır. Amma Ermənistanın bunu imzalamağa cəhd edilməsi və imzalamağı planlaşdırması, Azərbaycanın planlaşdırmaması gerçək məqamların nədən olduğundan xəbər verir. Yəni, hökumətin özünün siyasi iradəsi mi çatmır bunu imzalamağa? Əlbəttə ki, mən elə hesab eləyirəm ki, məhz ona görə ki, Azərbaycan həm Rusiyadan, həm Avropa Birliyindən məsafədə durur, bu onun üçün manevr üçün bir məkan yaradır. Və məhz bu manevrə görə bu rejim belə uzun sürür. Yəni, bu özün üçün elə bil təhlükəsizlik bir mühit yaradır. Əslində, mən inanmıram ki, Azərbaycana daha böyük baskılar olacaq. Niyə görə? Çünki Azərbaycan Ermənistanla 10 dəfə güclü dövlətdir. Onun həm resursları da var, həm bacarığı da var, həm potensialı da var. Yəni, Azərbaycanın Ermənistanla müqayisədə əlbəttə ki, imkanlar Rusiyaya müqavimət göstərməyə daha güclüdür, daha böyükdür. Və suslar olsun ki, Azərbaycan ondan sadəcə istifadə etmək istəmir. Doğrudur. Bəs gələn ay keçirilən sammitdən biz ən yaxşı halı nələr gözləyə bilərik Rusiya sammitindən, Azərbaycan tərəfindən hansı sayılır? Çünki dünən burada fikirlər səsləndi ki, qeydiyyatlarla bağlı kölgə sazişinin imzalanması Azərbaycanda ülke cəmiyyətlə bağlı müəyyən pozitiv məqamların olması üçün və s. Yəni, bu sammitdən Avropaların gözlədikləri nədir? Bizim gözləyəcəyimiz nə ola bilər? Ki, Azərbaycan hükuməti, deyək ki, demokratik mühitin yaxşılaşdırılması, baskıların azaldılması baxımından hansısa güzəşlərə getməsi ehtimalı ciddidirmi? Bu yaxşı sualdır, amma gözləntiləri bilməyə çətindir Avropa Birliyinin. Onlar ümumiyyətlə Azərbaycanı və Ermənistanı itirmək istəmirlər. Ona hesab eləyirlər ki, bunlarla hansısa saziş imzalamağa artıq yaxşı bir şeydir. Yəni, onları yaxın eləməyə və bunun vasitəsilə hansısa təsir etməyə daha realdır və əlverişlidir. Hər şey məhz Azərbaycanla asılıdır.
noyabrda nə baş verəcəyi, bu siz deyən, bu çox, ümumiyyətlə bu çox yaxşı ideyadır. Azərbaycan cəmiyyəti üçün çox yaxşı və ümumiyyətlə dövləti üçün bu çox yaxşı, imic üçün də çox yaxşı bir addım olacaqdır. Əgər belə bir saziş, yəni cəmiyyət arasında və Avropa Birliyi arasında belə bir saziş olsa, alternativ saziş, bu çox gözəl olardı. Amma Azərbaycanda o pressingi nəzərə alaraq, indi demək çox çətindir belə bir şey, mümkündür ya yox, platforma bu adım atacaq, yox, yox. Əslində ideal olardı indiki vəziyyətdə, amma bunu bilmək çox çətindir. Mən bir şey də dəqiqləşdirmək istəyirdim sizlən. Biz Azərbaycan dövlətinin, Azərbaycan mülki cəmiyyətinin Avropaya inteqrasiyadan çəkinəcəyi halda üzləşəcəyi problemləri və itirəcəklərini təxminən müzakirə edəndə bilirik söhbət nədən gedir. Bu kontekstdə Jirinovskinin bir açıqlaması oldu. Azərbaycan və Ermənistan Rusiya birləşdirilməlidir ki, Qarabağ problemi həll olsun, yoxsa onlar öz aralarında bu problemi heç vaxt həll edə bilmirlər. Səsləndi ki, bu Jirinovskinin dilindən Rusiya hökumətinin öz arzusu kimi səslənibdir. Belə bir ehtimal ola bilərmi? Azərbaycanın Avropadan uzaq məsafədə dayanması, həm də bunu manevr imkanları kimi bəlkə hökumət qəbul eləyir. Sonunda hökumətin özünün də o Rusiya tərəfindən onlara olan baskıların artmasına və elə azadlığının azalmasına çox böyük bir səbəb olmuş olsun. Belə bir ehtimal varmı? Yəni Azərbaycan Rusiyadan Avropada məsafə saxladıqca Rusiya təzyiqləri daha da artılacaq ki, onu öz əsarətinə keçirə bilsin, daha çox keçirə bilsin. Mən ümumiyyətlə hesab bilirəm ki, bu Gürcüstana baxmaq lazımdır. Gürcüstan çox yaxşı nümunədir. Gürcüstan intensiv şəkildə həm Avropaya inteqrasiya eləyir, həm NATO-ya inteqrasiya eləyir. O imkan vermir ki, Rusiya bu münaqişə vasitəsilə Gürcüstanı öz dairə təsirində saxlasın, onun inkişafına mane olsun, cəmiyyəti və dövləti Rusiya səviyyəsində saxlasın, geriyə onu aparsın, doğru aparsın. İmkan vermir. O deyir, yaxşı, Rusiya bizi zəbt eləyib, amma heç kəs Rusiyadan başqa Abxaziyanı tanımır. Və nə qədər çox və dərin orada Gürcüstanda islahatlar getsə, nə qədər dərin və tezliklə o Avropaya və NATO-ya inteqrasiya eləsə, orada da heç tanıyan da olmayacaq. Əksinə, Gürcüstan birazdan Rusiyadan daha inkişaf etmiş, daha demokratik, daha azad ölkə olacaq və Abxazlar özləri başa düşəcəklər ki, Rusiyanın gələcəyi yoxdur. Bax, bu, məncə, bizim vəziyyətdə eyni yeganə bir düzgün yoldur. Amma biz, əsas olsun, biz imkan veririk Rusiyaya ki, bizi öz təsir dairəsində saxlasın. Biz nə Avropaya, nə NATO inteqrasiya eləmirik. NATO inteqrasiya eləsəydik, bizdə perspektivlər də olardı. İndi görürsünüz, bu üç ölkə deyirlər ki, biz Avropanın da üzv olacaq Avropaya. Bu çox böyük inkişafdır. Bu çox böyük inkişafdır. Və əgər siz fikir versəniz, məsəl üçün, bundan qabaq münaqişələrdən danışanda həmişə Azərbaycanı da, Qarabağ problemini də bir yerdə deyirdilər beynəlxalq səviyyədə. Misal üçün, mən fikir verirəm, çünki mən konferanslara, müxtəlif yığıncaqlara gedirəm, yüksək səviyyəli. Bundan qabaq deyirdilər ki, Pridnestrovye, Ukrayna, Donetsk, Donbas, Abxaziya, Osetiya və Qarabağ. İndi Qarabağı vəbşi çəkmirlər, adını çəkmirlər. Ancaq üç ölkəni, niyə görə? Çünki bu üç ölkə artıq Avropa üçün vacibdir. Ora inteqrasiya eləyir, assosiativ saziş imzalayıb. İndi NATO-ya da inteqrasiya eləyir. Yəni, bu Avropanın təhlükəsizliyinə daha indi yaxındır və vacibdir. Nəinki Qarabağ. Qarabağ elə bil Rusiyanın və o birisi elə bil kontinentə qoyublar. Yəni, daha çox
Və Ermənistan bunu yaxşı başa düşür və ona görə, məhz ona görə deyir ki, bizi bir qrupaya salın Gürcüstanla və o deməkdir ki, onlar başa düşürlər ki, nə qədər onlar dərin və Avropaya yaxın olsalar, bu Qarabağın problemi də yəqin ki... Həm də Rusiyanın onların dəstəyi var. Həm də Rusiyanın dəstəyi var, həm də Azərbaycan Avropaya inteqrasiya sahəsində üstələsələr, yəqin Qarabağ problemi də onların səsi var. Ay, sağ ol da. Siyasi baxımdan onlar hesab edirlər ki, Avropa ilə inteqrasiya eləsələr, Azərbaycan eləməsə, çünki onda müqayisə belə olacaq. Azərbaycan islahatlar aparmır, azadlıqları inkişaf etmir, Avropa dəyərlərinə əhəmiyyət vermir. Yəni, onun tərkibində necə biz yaşayaq? Amma biz əksinə, Ermənistan indi inkişaf eləyir, indi azadlıqları, islahatları aparır. Əlbəttə ki, və artıq demək olar ki, Qarabağ onların tərkibində olub faktiki olaraq. Və bu, məncə, məhz bu məntiq bunların Avropa inteqrasiyasının arxasında durur. Çox sağ olun, Leyla Tamçuk.